Uroloji digər aktual problemlərdən biri böyrək problemləridir. Xüsusilə də böyrək kistaları və böyrək xərçəngidir. Ümumiyyətlə kistalar və böyrək xərçəngi bunlar böyrək törəmələri hesab olunurlar. Və bunlar da özləri də klassifikasiya olunur, ayrılırlar. Böyrək kistaları Bosner klassifikasiyasına əsasən sinifləndirilir və onun növü aşkarlanır. Xüsusilə də əgər böyrək kistasının içərisində ara kəsmə vardırsa, divarı qalındırsa, bu artıq Bosner klassifikasiyasının daha üst forması, 3-cü, 4-cü mərhələsi hesab olunur ki, bu zaman böyrək kistaları çıxarılmalıdır. Çünki bu kistalar hətta xərçəngə çevrilə bilirlər. Xüsusilə də kontrast maddəni udurlarsa, yəni kompüter tomografiya müayinəsində kontrast maddəni udurlarsa, biz artıq düşünürük ki, bu böyrək xərçənginə çevrilə bilər və bu kistalar mütləq olaraq laparoskopik üsulla rezeksiya olunaraq götürülməlidir. Böyrək xərçənginə gəldiyimiz zaman isə bu TNM klassifikasiyası ilə təyin edilir. Hətta böyrək xərçənginin də erkən aşkarlanan dövrlərində təqribən deyərdim 3-5 cm-ə qədər olan ölçüdə olduğu zaman parsial nefrektomi deyilən bir əməliyyat həyata keçirilir. Yəni böyrək xərçəngi götürülür, böyrək özü qorunub saxlanılır və xərçəng götürüldükdən sonra böyrək toxumasının içərisinə çox gözəl bir estetik bir tikişlər qoyulduqdan sonra heç əməliyyat olunduğu belə bilinmir. Odur ki, sidikdə qan müşahidə edirsinizsə, böyrək nahiyəsində ağrılar olursa, mütləq olaraq profilaktik böyrəklərin ultrasəs müayinəsini həyata keçirdin. Böyrəklərin əsasən xərçəngi böyrəklərin adi ultrasəs müayinəsi zamanı çox təsadüf halda aşkarlanır və aşkarlandıqdan sonra da sözsüz ki, biz burada böyrəyin həmin o şişinin götürməsini həyata keçirdirik. Böyrək kistaları haqqında isə onu qeyd etmək istərdim ki, 7 cm-dən böyük olan böyrək kistaları ümumiyyətlə rezeksiya olunaraq götürülməsi tövsiyə olunur. Çünki 7 cm-dən böyük olan böyrək kistaları ətraf toxumaları sıxır, o daxili orqanların fəaliyyətinə pozmuş ola bilir və həmçində ağrı müşahidə edilir ki, bu zamanda biz böyrək kistasını laparoskopik üsulla dəliklərlə daxil olur qarın boşluğuna və rezeksiya edərək tam olaraq çıxardırıq. Və belə əməliyyatlar laparoskopik əməliyyatlardır. Pasientlərin yatış müddəti də cəmi bir gündür. Odur ki, böyrək problemləriniz olduğu zamanda tərəddüd etmədən uroloqlara müraciət edin və bu problemlərin aradan qaldırması da sadədir.